bir şey bir başa düşməliyik ki, bu ağıllı ya da çevik şəhərin mərkəzində texnologiya dayanmır, insan dayanır. Və biz bugün bu texnologiyanı fikirləşir, bəlkə də adamlar çox soğuk texnologiyanı fikirləşir, amma biz fikirləşməliyik insan. Bu mərkəzdə insan dayanır. Texnologiya sonra gəlir. Anar bəy, salam, xoş gördük sizi. Hər zaman olduğu kimi sizi Əkinçidə görmək çox xoşdur bizim üçün. Mən istəyərdim biz bugünkü söhbətimizə bu son dövrlər tez-tez eşitdiyimiz ağıllı şəhərlər, kəndlər, ümumiyyətlə ağıllı yaşayış məntəqəsi anlayışından başlayaq ki, ümumiyyətlə bu ağıllı yaşayış məntəqələri nədir və bunların, bu konsepsiyanın ortaya çıxmasına səbəb olan amillər nə idi və bu yeni ağıllı yaşayış məntəqələri ənənəvi yaşayış məntəqələrindən nə ilə fərqlənir? Çox sağ olun Fərid bəy. Minnətdaram bu təşəbbüsə görə. Məni çağırmısınız bu gözəl verilişə. Minnətdaram. Birincisi olaraq bu ağıllı şəhər və ağıllı kəndlər konsepsiyasından danışanda biz bunun tarixini birincisi olaraq qərbdən gəlir. Qərbdən də gələndə bu terminin adı gəlib çıxır Smart City ya da ki Smart Village ya da ki Smart Development, yəni ki ağıllı, biz onu tərcümə edirik ki ağıllı şəhər, ağıllı kənd, ağıllı inkişaf və s. Halbuki bu tərcüməni bəlkə də biraz biz düzgün tərcümə eləmirik. Smart deyəndə ingilis dilində bunun bir neçə mənası ola bilər. Biz ona yalnız bir mənasını götürmüşük, ağıllı. Halbuki bunun ikinci mənası ola bilər ki, çevik. Və bu sözü istifadə edəndə ki, çevik şəhər, çevik kənd, çevik inkişaf, onda bəlkə də biraz bizə aydın olur ki, biz nəyi nəzərdə tuturuq. Bu çevik deyim ki, ağıllı şəhər ya da ki, ağıllı kənd konsepsiyası nədən ibarətdir? Birincisi olaraq bu texnologiyalara çox da bağlı bir mexanizm deyil. Bizdə çox adamlar elə bilirlər ki, smart, ağıllı şəhər, ağıllı kənd məsələsi birincisi olaraq böyük texnologiyalardır, yüksək texnologiya, düzdür, o komponent var. Amma birincisi olaraq bu ağıllı şəhər ya da ağıllı kənd konsepsiyası bu qərar vermə mexanizmidir. Bu texnologiyalar deyil. Bu qərar vermə mexanizmi o mənada ki, biz necə elə bilərik ki, bu məntəqədə yaşayan insanlar ya da ki, bu şəhərdə yaşayan insanlar yaxşı yaşasınlar. Nə qədər biz bunların həyatını komfortlu eləyə bilərik? Nə qədər bu insanların həyatını biz düzgün eləyə bilərik ki, bunlar problem çəkməsinlər, əziyyət çəkməsinlər. Bunu necə eləyə bilərik? Və Qərbdə bunu fikirləşdilər ki, düzdür, axırıncı 20-30 il ərzində urbanizasiya dünyada yüksək bir templə gedir. Bu Covid-19 da göstərdi ki, artıq urbanizasiyanın qabağını ala bilməyəcək. Artıq 10 il, 2005-ci ildə artıq biz bilirik ki, 51% insanlar şəhərlərdə yaşayır. İndi 2030-cu ilə kimi 70%, 75% yaxın olan insanlar, ola biraz az da ola bilsin, şəhərlərdə yaşayacaqlar. Və şəhərlərdə yaşamaqla artıq bunların problemləri də artacaq. Bu eyni zamanda bu tıxaclardan söhbət gedir. Bu infeksiyalardan söhbət gedir. Məsələn, Covid-19 bunu göstərdi ki, problemlər nədən irəli gəlir? Şəhərlərdən gəlir birincisi olaraq bu problemlər. Sonra insanların komfort həyatından gəlir. Sonra insanlara elektroenerjidən söhbət tutmuş, sudan, su təchizatı, sonra zibil daşımaq, tullantılar daşımaq və s. Və bu problemlər hər dəfə mövcuddurlar. Və ağıllı şəhər və ya da ki, ağıllı kənd ya da ağıllı inkişaf konsepsiyası ondan ibarətdir ki, biz nə qədər çevik bu problemləri həll edə biləcəyik. Yəni o demək deyil ki, mən burada bir gün texnoloji hansısa bir robotlara gətirirəm və artıq mənim yerimə iş eləyirlər. Bunu biraz məncə 30-40 il ərzində bunu eləyə bilmərik. Amma sırf olaraq nə qədər çevik mən hansısa bir problemi həll edə bilərəm. Smart Development, Smart City bunu əhatə edir. Məsələn, bu gün biz görürük ki, məsələn, tıxaclar var. Hər bir şəhəri götürsək, tıxac var. Məsələn, Bakı şəhərində tıxac var, Moskvada var, New Yorkda var, hər yerdə var. Tıxac belə bir şeydir ki, demək olmaz ki, yalnız Bakının problemidir. Və işıqforlar var. İşıqforlar bugün çox şəhərlərdə, bizim də şəhərimizdə smart deyirlər. Smart nə mənada ki, yəni ora bir maşınlar yaxınlaşanda yaşıl yanır, qırmızı yanır, amma bu işıqforla fərqli işıqforun arasında heç bir əlaqə yoxdur. Məsələn, qırmızı işığın qabağında dayanır məsələn 1000 dənə maşın və
artıq işıqfor o görməlidir ki, 1000 dənə maşın dayanıb və o birisi işıqfora siqnal yollamalıdır ki, sizin üstünüzə 1000 dənə maşın gəlir. Yolu boşaldınız. Artıq burada işıqforlar bir-birinə əlaqə saxlayaraq, bu da insan deyil. Yəni insan dayanmır, burada hansısa bir mexanizmlə bunu necə deyim ki, tənzimləmir. Bu svetoforlar, işıqforlar özləri öz aralarında hansısa bir alqoritmlə bu mexanizmi tənzimləyirlər və çalışırlar bu tıxacı aradan qaldırsınlar. Zibil tullantılarında, məsələn, Finlandiyada, Şvetsiyada, İsveçdə belə bir mexanizmlər var ki, hər bir zibil qutuların altında, böyük zibil qutuların altında balaca datçiklər var, sensorlar var. O sensorlar nəyi göstərir? O sensorlar siqnal verirlər tullantılar, maşınlara, hansı ki tullantılar aparırlar ki, ha vaxt ki bu zibil qutusu dolur. Və hər gün o maşın gəlmir o yerə. Ola bilsin ki 2 gündən bir gəlir, 3 gündən bir gəlir. Yalnız siqnal alandan sonra gəlir o maşın. Bu da sadə bir mexanizmdir. Bu da nəyin əsasında var? Birincisi o texnologiyamızı gördünüz. Yəni texnologiya bu sensor texnologiyasıdır. İkincisi olaraq datanı bir-birinin arasında köçürməkdir, internet vasitəsilə və s. Və ondan sonra da hansısa bir maşın gəlir və məsələni həll edir. Görürsünüz, bu biraz çevik məsələsidir. Burada ağıllı deyəndə biz yenə deyim ki, bu robot məsələsi deyil. Bu ağıllı olmayanda deyil. Burada çeviklikdən söhbət gedir. Anladım. Bu smart yaşayış məntəqələri Azərbaycan ictimaiyyətinin gündəminə məncə daha çox müharibədən sonra azad edilmiş bölgələrdə bu yenidən qurma işləri başlayandan sonra daha çox gündəmə gəldi və bu baxımdan yanaşsaq sizcə smart şəhərlər bu sülh quruculuğu prosesinə, icmaların bəlkə yaxınlaşması və bu münaqişənin dayanıqlı həllinə bir kömək edə bilərmi belə bir yanaşma? Əlbəttə, əlbəttə. Bilirsiniz necə artıq hansısa bir böyük şəhərlərdə hansısa bir təzə texnologiyaları, təzə məsələn internet çəkməsi və s. biraz ola bilsin ki, çətin olsun. Amma siz sıfırdan təzə bir şəhər tikəndə artıq bunun planlaşdırmasında belə mexanizmləri qoya bilərsiniz ki, hansı ki sizə asan da olacaq gələcəkdə burada smart konsepsiyaları istifadə etmək. Məsələn, bu gün Bakı şəhərində smart işıqforları qoymaq üçün bəlkə də milyonlarla pul xərcləmək lazımdır. Tamamilə köhnə işıqforları çıxartmalıyıq, təzələri salmalıyıq, təzə liniyaları salmalıyıq, interneti təzədən yeniləməliyik və s. Yəni ki, prosedur biraz infrastruktur olaraq çox böyük bir infrastrukturdur. Yəni ki, smart məsələn su təchizatı. Bunu eləmək üçün bəlkə də təzədən infrastruktura tikməlisiniz. Ya da ki, smart qaz, məsələn, smart qazımız var da ən azı. Amma bu smart texnologiyanı təzədən gətirmək üçün və bunu çevik eləmək üçün bəlkə də Bakıda biraz çox çətin olacaq. Nəinki təzə şəhərlərdə, məsələn, Füzulidə, Zangilanda, Cəbrayılda, Qubadlıda, Laçında və Kəlbəcərdə və eyni zamanda Ağdamda da. Yəni orada bəlkə ola bilsin ki, asan da olsun bunu eləmək. Bu bir olaraq. İkinci tərəfdən bu çevik şəhərləri necə bizə kömək edə bilər ki, o regionlarda birincisi olaraq təzə inkişaf üçün təkan verəcəkdir. Birincisi olaraq biz bu gün məcburi köçkünlərə siqnal yollamalıyıq ki, siz artıq qaydanda bu ərazilərə, yəni ki, sizin həyatınız asan da olacaq. Sizinki indiki həyatınızdan orada qat-qat yaxşı olacaq. Ona görə bu smart ağıllı kənd, ağıllı şəhər konsepsiyası biz bunu danışanda biz eyni zamanda siqnal yollayırıq ki, təzə köçənləri ora olsun məcburi köçkünlər, olsun hansı bir gənclər köçmək istəyirlər ora ki, sizin həyatınız artıq burada fərqli olacaq o birisi regionlardan. Yəni o problemlər ki, siz rastlaşırsınız Bakıda, Xırdalanda, Sumqayıtda, Gəncədə belə problemlər rastlaşmayasınız orada. Və eyni zamanda da bir şey başa düşməliyik ki, bu ağıllı ya da çevik şəhərin mərkəzində texnologiya dayanmır, insan dayanır. Və biz bu gün bu texnologiyanı fikirləşir, bəlkə də adamlar çox soğuk texnologiyanı fikirləşir, amma biz fikirləşməliyik insan. Bu mərkəzdə insan dayanır. Texnologiya sonra gəlir. Biz onu başa düşməliyik. Burada bu şəhərlərdə siz dediyiniz infrastrukturun yaradılması ilə bağlı vacib bir məsələ də idarə etmə tərəfidir. Biz tez-tez bu idarə etmə modellərlə bağlı fərqli yanaşmaları eşidirik ki, belə deyək, bələdiyyə institutu var bəzi şəhərlərdə, bəzi şəhərlərdə bu təyin olunan icra hakimləri vasitəsilə həyata keçirilir və belə bir həmişə məşhur bir cümlə var ki, Bakı Avropa Şurasına üzv ölkələr arasında yeganə paytaxt şəhəridir ki, burada seçkili mer institutu yoxdur. Və siz necə düşünürsünüz? Bu seçki ilə formalaşan yerli özünü idarə etməklə
təyinatla formalaşan yerli özünü idarə etməsi, o prinsipial fərqlər nədir? Niyə uğurlu təcrübələrdə daha çox bələdiyyə institutunun hansı ki müstəqil şəkildə şəhəri idarə edir, bunu daha çox vurğulanır və bu ağıllı və yaxud çevik şəhərlərin idarə etməsi necə olmalıdır və bizim bu mövcud yerli özünü idarə etmə sistemimiz bu şəhərlərin belə deyək, konsepsiyasına uyğundurmu? Çox gözəl sualdır. Gəlir mən sizə bir neçə məsələ gətirim. O ölkələrdən ki, harda ki bu çevik ya da ki ağıllı şəhərlər istifadə edir. Məsələn, onlardan birisi Sinqapur. Sinqapur bilirsiniz ki, balaca bir ölkədir, şəhərdir, bəlkə də Abşeron yarımadası kimi şəhərdir və 5 milyon, 6 milyona kimi adam yaşayır orada və bu şəhərin problemi ondan ibarətdir ki, torpaq yoxdur. Yəni istər-istəməz bunlar ağıllı konsepsiyasına getməli idilər ki, hər şeyi optimallaşdırsınlar. Yəni bu gün Sinqapurda siz maşınla bir nəfər sürə bilmərsiniz. Ən azı maşınınızda 3-4 nəfər olmalıdır ki, yola çıxa bilirsiniz. İcazə verməyəcəklər. Hər şey optimallaşıb, bu da nədən gəlir çıxır? Ona görə ki, biz bunu eləməsək Sinqapurda ki, biz inkişaf edə bilməyəcəyik. Biz nə qədər optimal oluruqsa bunu da eləməliyik. Ona görə də bəlkə də orada məsələn hər şey üstdən gəlir, yuxarıdan gəlir. Yəni bir dənə qanun, bir dənə ölkədir, bir dənə qanundur. Bələdiyyə var, hər şey çox gözəldir, amma hər şey üstdən gəlir, yuxarıdan gəlir. Nəyə görə ki, optimallaşdırmaq üçün. Bunların şansı yoxdur fərqli eləməyə. O birisi fərqlilik məsələn var Finlandiyada. Məsələn, Finlandiyada Helsinkidə ağıllı şəhər konsepsiyası da orada istifadə olunur, amma orada fərqli bir düşüncə ilə deyir ki, bizdə torpaqda problem yoxdur. Bizə sadəcə olaraq nə etməliyik ki, insanlar yaxşı yaşasınlar. Və burada insanları birincisi olaraq mərkəzə qoyublar ki, insanlar qərar vermə mexanizmində iştirak etməlidirlər. Məsələn, deyim ki, maşın sürürlər yolla və bilmək istəyirlər ki, bu yolla gedəndə fərqli yol tikməlidirlər yoxsa yox. Bunu artıq məmurlar qərar vermirlər. Bunlar artıq bu adamlardan kim ki maşın sürürlər, onlardan soruşurlar. Məsələn, elektron səs vermə baş verir, deyirlər ki, hansı yolla tikək və s. və insanlar orada iştirak eləməklə, səslərini verməklə, onlar qərara gəlirlər ki, bu yolu ona görə ki, belə baxanda sürücüdən başqa kim yaxşı bilər ki, yolu hardan keçilməlidir? Yəni mən sürücüyəm, mən bilərəm ən yaxşı ki, məmur məndən bilməyəcək ki, yaxşı. Yəni mən bilirəm. Məni kimi adamlar, minlərlə adam bu yolla gedirlərsə, deməli bunlar bilirlər ki, ən yaxşı optimal yol nədir ki, bu insanlar üçün. Və onun əsasında artıq qərar vermə mexanizmi olur. Burada görürsünüzsə Helsinkidə burada söhbət effektivlikdən getmir, yəni optimallaşdırmadan getmir, qərar vermə mexanizmindən gedir. Sinqapurda qərarı verir dövlət və deyir ki, bunu necə biz eləməliyik ki, optimallaşdırmaq üçün. Helsinkidə isə, Finlandiyada, Şvetsiyada isə, İsveçdə isə bu qərar vermə mexanizmi insanlar verirlər. İkisində də ağıllı şəhərdir. İkisində də ağıllı ya da ki, çevik bir yanaşmadır. Amma fərqlilik bundadır. Bugün Azərbaycanda problem, mən sizə deyim, bələdiyyə ya da ki, icra hakimiyyəti orqanlarından problemi deyil. O barədə biz qayıdacaq bu məsələyə. Birincisi problem olaraq ki, cürbəcür qurumların arasında koordinasiya olmamasıdır. Yəni ingilislərdə bir dənə yaxşı söz var, governance. Yəni dövlət yox, idarəçilik. Yəni ki, var government, yəni bu ölkə dövlət deməkdir. Var isə ya dövlət ya da ki, hansı bir qurum, var isə governance. Governance isə elə bil ki, qurumların öz aralarında koordinasiyası, harmonization deyirlər də buna. O mənada ki, bunlar bir-birindən uyğunlaşdırırlar öz siyasətini. Məsələn, gələcəkdə artıq baxaq, Bakı şəhəridir. Bakı şəhərində A nöqtəsindən B nöqtəsinə kimi insanı aparmaq üçün bəlkə də bizdə 4 dənə, 5 dənə qurum məşğul olur. Bu birincisi olaraq metrodur, Bakı Nəqliyyat Agentliyidir, sonra dəmir yoludur, sonra şəxsi avtobuslardır və bir neçə ay bundan əvvəl 5-ci qurum var idi ki, icra hakimiyyətləri. İndi məsələn bir neçə gün əvvəl bəyanatını verdilər, Bakı Nəqliyyat Agentliyinə verdilər icra hakimiyyətinin strukturuna. Çox da gözəl bir qərar idi. Düzdür. Yəni ki, bu paralel qərar, paralel qurumlar olmaz. Düzgün deyil 2 dənə paralel qurum eyni şeylə məşğul olsunlar. Ona görə bəyanatın icra hakimiyyətinin Bakı meriyasının altında olması çox gözəl qərardır. Düz idi. Vaxtında onu çıxarmışdılar ki, bunu məsələn effektivləşdirsinlər, yaxşı iş təşkilat eləsinlər və elədilər. Və təzədən də qaytardılar onu icra hakimiyyətinə. Bu da düzgün qərar idi. Sadəcə olaraq bundan başqa yenə deyim ki, burada metromuz var hələ. Sonra dəmir yollarımız var.
Sonra şəxsi məsələn liniyalarımız var. Onları da bir yerə gətirmək lazımdır. Yəni ki, demək deyir ki, bir qurumun altında. Sadəcə bir qurumun altında olmasa da bunun arasında bir koordinasiya olmalıdır. Məsələn deyirsiniz ki, ağıllı şəhər. Yəni ki, bu gün mən hardansa harasa getmək istəyirəm. Mən indi burada otura-otura mən başa düşməliyəm ki, mən buradan çıxaraq, məsələn, olsun application, olsun telefonum, başa düşməliyəm ki, mən hansısa bir rayona necə gedə bilərəm. Yəni olsun regiona, olsun Bakının hansısa birisi fərqli yerinə necə gedə bilərəm. Aha, mən buradan çıxanda mən avtobusa gedirəm. Avtobus 7 dəqiqəyə çatır metroya. Oradan mən metroya minirəm. Metro da 2 dəqiqədən sonra gedir. Hamısı bir-birinə bağlıdır. Amma bizdə məsələn ola bilsin ki, avtobus fərqli bir qrafiklə gedir. Metro fərqli bir qrafiklə gedir. Qatar fərqli qrafiklə gedir. O birisi qurumlar isə tamamilə fərqli qrafiklə gedir. Yəni bunları bir yerə gətirib və uyğunlaşdırmaq ağıllı şəhərin bir konsepsiyasıdır. Yəni burada mən sizə deyim, burada bələdiyyə hələlik məsələsidir, icra hakimiyyəti sadəcə bir uyğunlaşdırmaq sistemi lazımdır demək. Hər yerdə. Məsələn olsun intellektual idarəetmə olsun Bakı Nəqliyyat Agentliyi hamısı, amma hamısını bir dənə çərçivəyə gətirmək lazımdır. Bu birinci məsələ. Bələdiyyələrlə icra hakimiyyətlərinin məsələsində isə bildiyiniz kimi bir neçə gün əvvəl Gəncə şəhərində məsələn 2 dənə rayon ləğv olundu. Məsələn Kəpəz rayonu və Nizami rayonu və onların səlahiyyətləri bələdiyyələrə verildi. Bildiyim qədər. Yəni ki, bu da düzgün qərar idi. Nə mənada ki, bu çox bir yerlərdə bu paralelizmi, yəni ki, eyni şeyi, yəni eyni qurumların eyni elədiyi şeyləri yığışdırır. Sadəcə bələdiyyə verilməsi və bu icra hakimiyyəti orqanların ləğv edilməsi bəlkə çox da gözəl qərardır. Məsələn, gələcəkdə elə planlar da belə idi ki, əvvəldən 99-cu ildə bələdiyyələri yaradanda ki, hansısa bir momentdə icra hakimiyyətlərinin səlahiyyətləri verəcəklər bələdiyyələrə. Və bu qərar yaxşı olardı ki, gələcəkdə mən inanıram ki, bu belə bir ki, islahatlar elə o yolla gedir və gələcəkdə bütün bələdiyyələrin icra hakimiyyətlərinin səlahiyyətləri yavaş-yavaş veriləcəklər bələdiyyələrə. Bu nəyə görə yaxşıdır? Birincisi olaraq deyək ki, şəhərləri idarə edəndə, hansısa bir kəndləri idarə edəndə bələdiyyədən yaxşı bilən yoxdur informasiyanı. Yəni ki, onlar artıq yerlərdə işləyirlər. Bütün məlumatı onlar bilirlər. Bu bir. İkincisi olaraq hansısa bir çeviklik deyirik də, yəni ki, hansısa bir problem yaradanda hansısa bir kənddə ya da ki, şəhərdə artıq biz yuxarı qurumu gözləmirik, gəl bizim məsələmizi həll etsin. Yəni ki, bu çeviklik, bu da smart bu mənada, yəni görürsüz, texnologiya deyil. Bu çeviklikdir. Nə qədər tez mən bu məsələni həll edəcəm. Texnologiyalar sonra gəlirlər. Texnologiya onsuz da gələcəklər. Məsələn, bizdə hər yerdə texnologiyamız inkişaf eləyir və qərbdən də gələcək bu texnologiya. Sadəcə nə qədər tez siz qərar vermə mexanizmi eləyirsinizsə, bu deməkdir ağıllı şəhər. Bu deməkdir ki, sizin şəhəriniz çevikdir ya da ki, sizin məntəqəniz çevikdir. Nə qədər tez siz problemi həll edə bilirsiniz. Və ikinci məsələ ondan ibarətdir ki, bunu eləmək üçün sizə hər dəfə data lazımdır. Data yəni məlumatlar, insanlardan gələn data və bu datanı düzgün analiz eləyib, təhlil eləyib, təzə qərar vermək mexanizmi. Bu hamısına elə bir ki, ağıllı şəhər, ağıllı məntəqə deyirlər. Bu şəhərlərlə bağlı bir məqam da var. Siz qeyd etdiniz ki, bütün dünyada əslində son dövrlərdə şəhər əhalisinin sayı artmaqdadır. Amma bir çox ölkələrdə belə deyil, bu ikinci şəhər fenomeni var. Siz Gəncənin adını çəkdiniz ki, Azərbaycan Sumqayıtı mən bundan biraz ayrı tutmaq istəyirəm, çünki Bakıya çox yaxındır, amma Gəncə müəyyən qədər uzaqdadır. Amma baxırıq ki, sırf iqtisadi göstəricilərinə görə Gəncənin iqtisadiyyatı Bakıdan 50-60 dəfə məhsul buraxılışı azdır. Və nəinki iqtisadi göstəricilər, şəhər infrastrukturu baxımından ciddi fərqlər var. Yəni mən digər rayon mərkəzlərini qırağa qoyuram. Ölkənin ikinci ən böyük şəhərində yenə biz dediyimiz metro yoxdur, tramvay xətləri yoxdur. Eyni zamanda bu nəyə səbəb olur? Digər tərəfdən biz görürük ki, Bakının rəsmi olaraq əhalisi təxminən 2,3 milyon nəfərdir, amma qeyri-rəsmi hesablamalara görə bu 3,5 milyon, 4 milyona qədər çatır. Və hətta tək Bakı yox, Bakıya yaxın yaşayış məntəqələri. Bu yaxınlarda Abşeron rayon icra hakimi çox maraqlı bir rəqəm açıqladı ki, Xırdalan şəhərində 5 məktəbin ortalama şagird tutumu 1300-1800 nəfərdir. Amma hal-hazırda Xırdalan məktəblərində 6000-dən çox şagird təhsil alır. Yəni məktəbin tutumunun 3 dəfə daha çox. Bu onu göstərir ki, tək Bakı yox, Bakının ətrafındakı yaşayış məntəqələrində ciddi bir əhalinin köçü var. Maraqlıdır ki, bu Bakı və digər respublika tabeli şəhərlər arasında infrastrukturun bu qədər ciddi fərqlənməsinə ilə bağlı. Çünki
2000-ci illərin ortalarından etibarən ölkəyə bu neft gəlirləri başlayanda biz Bakının simasında ciddi bir dəyişiklik gördük və şəhərin infrastrukturu da müəyyən qədər inkişaf etdi. Və niyə bunu biz digər respublika tabeyi şəhərlərimizə edə bilmədik? Məsələn, çatışmayan nə idi? Niyə o şəhərlərin potensialı mı yoxdur, yoxsa sırf bu fərq sizcə niyə yarandı? Həm iqtisadi olaraq, həm infrastruktur olaraq. Birincisi olaraq biz o birisi ölkələrə də baxsaq, çox ölkələrdə eyni vəziyyətdir. Eyni vəziyyət hansı ölkələrdə? Məsələn, biz gedək bir gün Peruya gedək, görürük ki, birinci şəhərlə, məsələn, Lima ilə fərqi ikinci böyük şəhərlə bəlkə də bizdən də 5 bətərdir. Bəlkə bizdən də artıqlaması. Amma məsələn digər tərəfdən qonşu Gürcüstanda bir Batum örnəyi var. Bizim niyə bir Batumumuz yox? Məsələn, Limadır və ikinci böyük şəhərdir. Məsələn, Serbiyaya getsəz, o da Avropadır. Məsələn, onlarda hətta deyirlər ki, Belgradization of Serbia, yəni ki, Serbiyanın Belqradizasiyası. Yəni ki, hər yerdə Belqraddır. Elə Belqraddan başqa heç nə, məsələn, inkişaf eləmir. Bu fenomen çoxsu olaraq Asiya və Latin Amerika ölkələrində olur. Nəyə görə olur ki, o da ən birinci problem iş yerlərinə bağlı. Məsələn, bildiyiniz ki, məsələn, bu gün 80% deyə bilərəm ki, məncə 80% ümumi daxili məhsul Bakıda istehsal olunur. Bu da nəyə görə? Çoxsuluq neftə görə. Neftə görə və neftdən də gələn gəlirlər harda otururlar, investisiya hara gedir, yenə də Bakıya gəlir. Ona görə insanlar o yerlərə gedəcəklər ki, hardakı pul var, hardakı iş yeri var. Yəni bu gün biz nə qədər istəsək deyək ki, məsələn, Bakı şəhərində gəlmirik, rayonlarda qalırıq, biz orada iş yeri açaq və s. və s. Burada insanlar çox qazana bilərlər ki, nəinki hansısa bir obursa şəhərdə. İstəyirsiniz belə eləyirsiniz, istəyirsiniz qəbul edirsiniz, qəbul eləməz. Amma budur. Bəlkə də 10 il, 20 il ərzində belə də baş verəcək. Yəni biz onun qabağını ala bilməyəcəyik. Bu da təbii prosesdir. Biz bunu deyə bilmərik ki, biz bu qabağını ala bilək yoxsa yox. Ala bilərsiniz yalnız o momentlə ki, hava ki bu inkişaf bəlkə də o birisi şəhərlərə şamil olunardı. Bu bir məsələ. İkinci məsələ, amma hələlik məsələn iqtisadiyyata baxanda çoxsuluq yenə də neftdən formalaşır, yenə də Xəzər dənizindən çıxır, yenə də bütün şirkətlər hamısı burdadır. Məsələn, baxsanız Gəncə şəhərinə ya da ki, o birisi şəhərlərə baxsanız, məsələn, olsun İbişli şəhəri, olsun Bərdə şəhəri, olsun məsələn Qarabağ ətrafı şəhərlər, çoxsuluq cəmaət orada qalmaq istəmir. Hətta oradakı kəndlərdən çıxan adamlar da o şəhərlərə getmirlər. Bakıya gəlirlər. Məsələn, bu gün siz belə şəhərlərə getsəz, məsələn Tərtər şəhərinə getsəniz, ya da Ağcabədi şəhərinə getsəniz, Qarabağ ətrafıda, görürsünüz ki, cəmaət orada yoxdur. Cəmaət ya kəndlərdədir, ya da ki Bakıdadır. Yəni ki, kəndlə Bakının arasında belə baxanda bir şəhər yoxdur. Maksimum 3-4 dənə şəhər Azərbaycanda ola bilər. Məsələn, Gəncədir, Mingəçevirdir, hansı ki bir şəhər statusu kimi var və onlarda ola bilsin ki, cəmaət yaşasın. Bu birincisi iqtisadiyyat məsələsi. İkinci məsələsi mən sizə deyərdim ki, məsələn Amerika sosioloqu var idi, Louis Wirth. Onun yaxşı bir nəzəriyyəsi var idi ki, şəhəri şəhər eləyən 3 dənə komponentdir. Birincisi olaraq əhali, yəni əhalinin sayı çox olmalıdır. İkincisi sıxlıq, üçüncüsü də müxtəliflik. Məsələn, biz bu gün ola bilsin ki, Bakıdan başqa o birisi şəhərlərdə bəlkə əhali tapa bilərik, amma sıxlıq tapa bilmirik. O şəhərlərdə sıxlıq yoxdur. Sıxlıq yaxşı şey. Yəni biz deyirik ki, ay sıxlıq pis şeydir, sıxlıq nəyimizdir, amma şəhəri şəhər eləyən sıxlıqdır. Sizdə cəmaət çox olmalıdır ki, şəhər adı verirsiniz. Bu iki və ən vacibi müxtəliflik. Bu gün Bakıdan başqa o biri şəhərlərə getsəniz, baxsınız, hətta elə Xırdalına da getsəniz, Sumqayıt, eyni adamlardılar. Eyni bəlkə də peşənin adamlarıdırlar, eyni təbəqənin adamlarıdırlar, eyni fikirli adamlardılar, yəni ki, eyni fikirli olan adamlardılar da. Halbuki Bakıya gələndə siz Bakını nəyə görə çox xüsusi istəyirsiniz? Ona görə burada müxtəliflik var. Düzdür, sıxlıq var, əhali var, iş var, amma ən çox siz nə axtarırsınız Bakıda? Müxtəlifliyi. Bakı da bu müxtəlifliyi verir. Məsələn, bu gün bizim gənclərimizin ya da ki, kimi olsa olsun, şəhərə gedəndə hara getmək istəyirlər? Şəhərin mərkəzinə. Nəyə görə mərkəzə gedirsiniz? Qəşəng mağazinlərə görə yox. Hər yerdə mağazin tapa bilərsiniz. Amma siz insanlara görə gedirsiniz sonra. Siz müxtəlif insanları görmək istəyirsiniz sonra. Siz o müxtəlifliyə görə gedirsiniz. Gəncədə, olsun Şamaxıda, olsun Şəkidə bu müxtəlifliyi tapa bilmirsiniz. Ona görə bu gün gənclər, biz birincisi gənclərdən danışaq. Gənclər heç bir o şəhərə köçmək istəməyəcəklər. Ona görə yaxşı maaş da versəniz, yaxşı üstün şərait də yaratsanız, infrastruktur belə baxanda Gəncənin infrastrukturu yaxşıdır. Məsələn, bu gün Azərbaycanın şəhərlərində, Bakıdan başqa qıraqda olan şəhərlərdə infrastruktur pis də deyil. Qazı var, işığı var, suyu var, hər şey var orada. Amma sosial həyat yoxdur. Müxtəliflik. Sosial həyat deyəndə sosial həyatı kim eləyir? İnsanlar.
Düzdürmü? Sosial həyatı hardan gəlir? Müxtəliflikdən. Və müxtəliflik olmayan da o şəhərlərdə. Siz orada yaşamaq istəmirsiniz. Bəs bu şəhərlərə müxtəliflik kim gətirmə? Bu təbii bir prosesdirmi? İnsan. Amma bu insan da belə deyək, siz dediniz o müxtəlifliyi yaratmaq üçün bu təşəbbüslər daha azad şəkildə həyata keçirilməlidir. İdarəçilikdə iştirakçılıq təmin olunmalıdır, şəffaf olmalıdır. Yəni bunu tək düşünürəm ki, həmin o şəhərlərdə yaşayan icma yox, həm də bir idarəçiliyin demək Bəli, problemi. yəni birincisi olaraq bu gün o şəhərlər arasında mübarizə varsa, məsələn, yaxşı mənada mübarizədir. Burada iqtisadi mübarizə olmalı deyil. Yəni o mənada demək, mən məsələn Gəncə bu gün məsələn Bərdə ilə rəqabətə girəndə o hansısa bir iqtisadi zona üçün rəqabətə girmir. Hansısa bir şirkəti gətirmək üçün rəqabətə girmir. O rəqabətə girir ki, mən necə öz şəraitimi belə eləməliyəm ki, gənc insanlar gəlsinlər mənim yanımda yaşasınlar. Gənc insanlar gəlsinlər şəhərimə gəlsinlər. O çoxunuz da özünüz başa düşürsüz ki, indi bəlkə də 45-ci ildən sonra ən böyük transformasiya gedir. Ən böyük. Bu Covid-19 tamamilə cəmiyyəti dəyişir. Cəmiyyəti nəyi dəyişir? O mənada ki, artıq sizə ofisə girib işləmək lazım deyil. Sizə lazımdır telefon, sizə lazımdır kompüter, sizə lazımdır texnologiyalar və o texnologiyalarla hər yerdə işləyə bilərsiniz. Yəni artıq görürsüz ki, biz belə ofislər tikirik, bu boyda məsələn plazalar tikirik, bəlkə də o bizə lazım deyil gələcəkdə. Bəlkə 10 ildən sonra o kimə lazım olacaq? Adamlar işləmir, adamlar hamısı evdən işləyəcəklər. Ya və bütün deyim ki, sizə professiyalar, bütün peşələr artıq digitalization-a gedir. Rəqəmsal tərəfə gedir. Və çoxsu olaraq təzə işlər harda yaranacaq? Rəqəmsal sektorda yaranacaq. Rəqəmsal sektor üçün isə ofis lazım deyil. Rəqəmsal sektor üçün hansısa bir deyim ki, spesifik şəraitlərdir. Onun kompüter lazımdır, telefon lazımdır, internet lazımdır və artıq gəlib Gəncədə yaşayır. Nə lazımdır Bakıda yaşasın? Amma Gəncədə yaşamaq üçün mən məsələn bu gün istəsəm, məsələn gənc adamam, mənim bütün işim hər şey kompüterlədir, rəqəmsaldır. Mən bu gün Gəncəyə gedib ya da Şamaxıya gedib ya da Şəmkirə gedib yaşamaq üçün mənə nə lazımdır? Şərait lazımdır orada. Şərait var, işıq var, su var, qaz var, internet var, amma ondan başqa mənə müxtəliflik lazımdır. Mənə sosial həyat lazımdır. O sosial həyatı yaratmazsınız orada, Bakıdan heç kəs köçməyəcək ora. Yalnız iş yeri açmaqla cəmaət, yəni iş yeri açacağız, yalnız o adamlar köçürlər ki, kim ki pula görə gedirlər. Buna sosial həyat da lazımdır. Bu gedib işləyəcək, pul gətirəcək evə yaşayacaq. Gedib işləyəcək və şəhər onda şəhər olmur. Şəhər onda olur bəlkə elə bir ki, yenə deyim ki, asfaltlı kənd olur. Və çoxsu olaraq mən açıq-aşkar deyim, bəlkə də bu bizə heç kəs xoşuna gəlməsə, yəni ki, çoxumuz şəhərlərimiz elə o yolla gedir. Yəni ki, kənd var və şəhərlə kəndin heç bir fərqi yoxdur. Sadəcə burada asfalt var, burada asfalt yoxdur. Burada mərkəzi qurumlar var, burada mərkəzi qurumlar yoxdur. Bir də o fərq ondan ibarətdir. Amma müxtəlifliyi tapa bilmirik. Yəni ki, bu gün bütün şəhərə getsəz, olsun Aran zonasında, olsun Şimal zonasında, şəhərlər eynidir. Heç bir fərqlilik yoxdur şəhərlərin arasında. Və ona görə də insanlar deyir ki, nə üçün biz burada yaşayaq? Burada fərqlilik yoxdur, burada müxtəliflik yoxdur. Burada iş şəraiti açsaq da bir eyni zamanda da müxtəlifliyi gətirməliyik ora. O da yox. Olmayanda yalnız onda hamısı Bakıya gələcək. Hətta bu gün görürsüz Sumqayıtda da, Xırdalanda da çoxsa adama qalmaq istəmirlər. Gəlirlər Bakıya. Məsələn, bu gün hər 6-cı gün, hər bazar günü görürsüz ki, Bakı-Sumqayıt yolu həmişə doludur trafiklə. Nəyə görə? Ona görə çoxsu adamlar məsələn əylənmək üçün, dincəlmək üçün öz şəhərlərində qalmırlar. Sumqayıtda qalmırlar, Xırdalanda qalmırlar, Ələtdə qalmırlar. Hamısı Bakıya gəlir. Nəyə görə ki, Bakı mərkəzdir. Bakıda bu müxtəlifliyi tapa bilirlər. Bu sosial həyata tapa bilirlər. Biz bu sosial həyata çox da fikir vermirik, amma sosial həyat bəlkə də ən vacib komponentdir şəhərlərdə. Bu Bakı ilə bağlı bir maraqlı məqam da var. Siz qeyd etdiyiniz kimi bir çox ciddi iqtisadi fərqlər var şəhərlər arasında və bu iqtisadi fərqlər görünür sosial fərqlərin də yaranmasına səbəb olur. Çünki yenə rəsmi rəqəmlərə görə Bakıda əhalinin hər 10 min nəfərinə düşən məsələn tibb işçilərinin, təhsil işçilərinin sayı digər regionlardan 4-5 qat daha çoxdur. Amma Bakının özü ilə bağlı da maraqlı bir şey var. Yəqin ki, sizin də qarşınıza çıxıb sosial şəbəkələrdə tez-tez belə yazılar görürük ki, şəhərdə kim var? Mən şəhərə gedirəm. Bakı böyük bir ərazini əhatə edir və ancaq insanların dilində şəhər deyəndə sırf o mərkəzi hissə, hansı ki təxminən 28 may sahil və İçərişəhər metro stansiyalarının ətrafında bir xoşbəxtlik zolağı var. Hansı ki orada səliqəli küçələr var, bir çox əyləncə, iaşə obyektləri ordadır. Ölkənin əsas mədəniyyət obyektləri, muzeylər, teatrlar bir-birinə yaxın bu kiçik ərazidə yerləşir. Və bir çox başqa dillərdə ora mərkəz sözündən istifadə olunur.
Bakının sizcə niyə sadəcə bir mərkəz var? Bu son 30 ildə Bakının əhalisi artıb, infrastruktur çoxalıb, amma Bakı özü də o yayıla bilmədi şəhərin kənarlarına, müxtəlif sayına. Hamı yenə o kiçik bir ərazidə toplaşır. Sizcə bu nədən yaranır? Birinci olaraq gəl bu sözə deyə fikir verək. Mərkəzdəyəm, yəni ki, şəhərə gedirəm. Bu söz, bu termin çox bir ölkələrdə var. Məsələn, bu gün ingilis dilində belə söz var, downtown. Yəni ki, downtown ingilis dilində tərcümə olunur ki, Azərbaycan dilində tərcümə etsə mərkəz deməkdir. Bu da hardan gəlib? New Yorkdan. New Yorkda da məsələn 5-6 rayonlar var idi, amma axın hara gedirdi? Manhattana. Manhattan da aşağıda yerdə olduğuna görə ona hamısı deyir ki, downtown, yəni ki, şəhərin aşağısında. Ona görə o vaxtdan downtown sözü olub ki, yəni ki, şəhərin mərkəzi. Yəni bir gün New Yorka getsəniz, ya da ki, Londona getsəniz, ya da ki, hansı bir şəhərə getsəniz, görürsüz ki, mərkəz doğrudan da fərqli bir şəhərlərə getsəniz, mərkəz doğrudan da cəlb edici bir yerdir. Və bəlkə də şəhər üçün o yaxşı şeydir ki, mərkəz bir dənədir. Bəlkə də yaxşı şeydir. Nə mənada? O mənada ki, hamısı axın bir yerə olur və o axında insanlar mərkəzə yığışırlar və eyni zamanda da burada sıxlıq yaranır. Siz eyni mərkəzləri 5-6 yerdə eləsəniz, sıxlıq yaranmayacaq. Məsələn, Dubayı götürək. Hamı bizdə deyir ki, Dubay çox gözəl şəhərdir və inkişaf olunmuş. Mən bu gün Dubayı şəhər saymıram. Dubay nədir? Dubay sadəcə 5-6 dənə mərkəzlərdir. Məsələn, internet şəhəri var orada, sonra şəhər var orada, maliyyə şəhəri var və s. 5-6 dənə şəhərdir. Aralarında da böyük bir yollar gedir. Bunlar belə tikdilər. Bəlkə ərazi çox idi. Heç kəs belə planlaşdırır şəkildə və 5-6 dənə balaca şəhərlər tikdilər. Deyək ki, bunun adı Dubay qoydular. Balaca rayonlar tikdilər. Və məsələn siz internetlə, məsələn IT ekspertsə siz burada yaşayırsınız. Məsələn siz maliyyəçisə siz burada yaşayırsınız. Siz məsələn hansısa bir xaricisiz siz burada yaşayırsınız və s. Və burada bu nə idi? Bu elə bil ki, şəhəri bir yerə gətirmədi. Şəhərli parçaladı. Və bu gün mən IT adamıyamsa mən öz şəhərimdə qalıram. Mən öz balaca şəhərciyimdə qalıram. Mən orbusu yerə heç yerə getmirəm. Və bu gün bu Dubaya gedəndə siz soruşanda ki, şəhərin mərkəzi haradır? Sizə göstərəcək ki, maksimum Burj Xalifanı göstərəcək. Deyir ki, böyük bir binadır. Onun ətrafı biraz cəmaət yığışacaq. Ondan başqa heç nə yoxdur. Hər yerdə yollardır. Məsələn, restoran istəyirsiniz, 20 kilometr harasa getməlisiniz ki, orada restorana gedəsiniz. Siz hansısa bir məsələn banka getməlisiniz ki, 5 kilometr o tərəfə getməlisiniz ki, o bankı tapasınız. Harasa yaşayırsınız, fərqli yerdə bir yaşayırsınız. Bəlkə də o düzgün sistem deyil. Yəni ki, Amerika şəhərlərində də məsələn belədir. Məsələn, siz məsələn Kansas City-də gedirsiniz, Louisville-ə gedirsiniz, Cincinnati-yə gedirsiniz, cürbəcür şəhərlərə gedirsiniz, görürsünüz ki, şəhərin mərkəzində heç kəs yaşamır. Şəhərin mərkəzi heç kəs, hamı paylaşıb suburbiya deyilən bir yer, yəni ki, qıraqda yaşayan adamlarla. Və şəhərə heç kəs gəlmək istəmir. Şəhərdə heç nə yoxdur. Şəhər də ölüb. Yəni ki, bu gün Kansasa getsəz, Cleveland-a getsəz, sonra Columbus, Ohio getsəz, Indianapolis-ə getsəz, belə bu şey, yəni ki, Amerikada yalnız 5-6 şəhər var ki, hansı ki, şəhər kimi yaşayırlar. Amma bursa şəhərlər deyillər. Onların ətrafında balaca bir yerlərdir. Şəhərin mərkəzi var, hara ki, heç kəs getmir. Hərdən birdən ayda bir dəfə futbol maçı olar, ya da ki, basketbol maçı olar, cəmaət ora gələr, orada məsələn əylənər eləyir və ondan sonra hamısı dağılışırlar. Bizdə bir tərəfdən yaxşıdır ki, mərkəz olmaq, bir yeri mərkəzi olması o yaxşı şeydir. Yəni o pis şey deyil. Sadəcə olaraq bu sosial həyatı eyni zamanda da hər yerdə yaratmalısınız ki, insan hər dəfə şəhərə gələ bilmir, istəməsin gəlsin. Yəni ki, orada da ola bilər. Amma şəhərin mərkəzində bu bütün hər şey yaranması çox gözəl bir ideyadır. Məsələn, Qərbdə belə bir sistem var, Central Business District, yəni ki, mərkəzi biznes rayonu. Yəni burada bütün maliyyə institutları, bütün maliyyə qurumları hamısı bir yerə yığılıb. Düzdür, tıxaclar çoxdur və s. Amma nəyə görə hamısını bir yerə yığıblar ki, mən insan kimi, məsələn, bu gün banka gedə bilərəm, burada maliyyə naziri ola bilər, burada vergilər naziri, artıq bir yerdən o birisi yerə mən getməli deyiləm. Hamısı bir yerdədir. Hər şey mənim ətrafımdadır. Eyni zamanda bunun ətrafında restoranlardır, bunun ətrafında yaxşı əyləncə mərkəzlərdir və s. Hamısı bunun ətrafında olur. Burada olur. Amma mən eyni zamanda bu gün burada, məsələn, hansısa bir maliyyə qurumu burada qoyuram, amma şəhərin o birisi başında qoyuram, hansısa bir fərqli maliyyə qurumu və onların arasında siz getməlisiniz, artıq sizin vaxt itirirsiniz, tıxacı yaradırsınız və effektiv deyil. Ona görə hamısı qurumları, bütün qurumları bir yerə yığmağı, bir dənə şəhərci kimi eləməyi,
məsələn hansısa bir yəni ki, nazirlikdən tutmuş hər şeyi bir yerə yığmağı bəlkə də yaxşı ideyadır ki, insanlar gələndə bir yerə girsinlər və bu da sıxlığı yaradır. Və yenə deyim ki, sıxlıq problem deyil. Sıxlıq yaxşı şeydir. Nə qədər sıx şəhəriniz oldu, belə yaxşıdır. Nə qədər aşırdı sizə, nə qədər şəhər aşır-daşır, o pisdir. Nəyə görə? Sıxlıq olan yerdə bir qaz xətti gedir, bir su xətti gedir, bir işıq xətti gedir. Halbuki şəhər aşıb-daşanda buna ingilis deyilir ki, sprawl. O deməkdir ki, mən hər evə qaz xətti çəkməliyəm. Mən hər evə işıq xətti çəkməliyəm. Mən hər evə su. Bunun arasında da nə qədər itkilər olacaqlar. İşıqda etki olacaq, qazda etki olacaq. Sonra məsələn bu gün getsəniz Bakının kənarında məsələn Sulutəpə kimi rayon var da məsələn. Xırdalan kimi rayon var. O birisi rayonlar var. Məsələn Bakı-Sumqayıt yolundan gəlsədə Bakı Bayıl tərəfə gedəndə görürsüz ki, sağda, solda hər yerdə evlərdir. Bunu yaranma səbəbi fərqlilərdir. Amma görürsüz ki, doğrudan da məsələn ora maşın girməyə biraz çətinlik çəkir. Ora yanğın söndürən maşın girə bilmir. Ora təcili yardım girə bilmir. Hətta məktəblər də yoxdur orada. Deyirsiniz ki, bu gün məsələn Xırdalanda nəyə görə? Ona görə ki, bütün cəmaət bu səpələnmiş rayonlarda yaşayır. O şəhərləri qura kimi planlama olmayıb. Planlama olmayıb. Kör təbii olub. Bu da yəni ki, Latin Amerikada məsələn bu gün getsəz görürsüz eyni şeydir. Məsələn görsəniz, məsələn Amerikada da belə var. Məsələn bu ən böyük problem budur. Yəni ki, bunlar çalışırlar. İndi məsələn Avropa şəhərlərində belə çox da yoxdur. Nəyə görə? Onlar şəhərdir və deyirlər ki, şəhərdən qırağa çıxmırıq. Yəni onlarda kənd konsepsiyası hələm qalıb. Məsələn, şəhər ətrafı konsepsiyası qalıb. Amma bu gün Amerikaya getsəniz görürsüz ki, şəhərdir və səpələnmiş rayonlar. Nəyə görə? Hər insan istəyir öz evi olsun. Hər insan binaya girmək istəmir. Və ona görə gedir qırağa, qıraqda ev tutur, qıraqda ev yaşayır, ev tikir və biz bunun qabağını ala bilmirik. Bu şəxsi fikirdir. Yəni bu Amerikanlarda American Dream'dir. American Dream nə deyirlər? Arzusu. Azərbaycanın arzusu da bəlkə də öz evidir. Yəni binada yaşamaq istəmir. Bu demək olmaz ki, yaşama orada gəl binada yaşa. Amma biz burada bir belə mexanizm qurmalıyıq ki, onlar istəməsinlər orada yaşamağı. Gəlsinlər şəhərə dolsunlar. Gəlsinlər şəhərə qayıtsınlar. Və şəhər həyatını belə eləməliyik ki, stressiz. Ki insanlar qaçmasınlar şəhərdən. Şəhərdə yaşamaq istəsinlər. Ona görə də burada ağıllı şəhərdir, ağıllı kənddir, ağıllı çevik inkişaf kömək eləməlidir ki, mən bu gün bu şəhərdə stressiz, rahat yaşaya biləm. Oldu. Çox təşəkkür edirəm Anar müəllim. Çox xoş oldu müzakirəsinə. Çox sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz
patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.